Bugün Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyev cənablarının 57 yaşı tamam olur. Ulu Öndər Heydər Əliyevin uğurlu siyasətini əzmlə yorulmadan davam etdirən Prezident İlham Əliyev Azərbaycan xalqına xidmət etməklə xalqın sevimlisinə çevrilib. Prezidentlik dövründə Azərbaycanın ictimai-siyasi həyatında xalqın sosial rifahının yaxşılaşdırılması istiqamətində davamlı addımlar atan Prezident İlham Əliyev bu gün də yorulmadan müasir Azərbaycanın inkişafına yönələn siyasətini uğurla davam etdirir. Azərbaycan vətəndaşının sosial rifahının yaxşılaşdırılması, ölkəmizin iqtisadi potensialının günü-gündən yüksəlməsi, əsas məramı xalqa xidmət etməklə ölkədə yüksələn sosial rifahın, azad həyat şəraitinin və sabitliyin mövcudluğu məhz Prezident İlham Əliyevin apardığı uğurlu siyasətinin nəticəsidir. Bugün ölkə ictimaiyyəti öz Prezidentini doğum günü münasibəti ilə təbrik edir. Ümid Radio Yayım şirkətinin rəhbər və kollektivi adından Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyev cənablarını ad günü münasibəti ilə səmimi qəlbdən təbrik edir. Ona can sağlığı, gələcək fəaliyyətində uğurlar arzu edirik.